Türk dünyasının əlaqələndiricisi, Milli Azadlıq Hərəkatının iştirakçısı, Türk dünyasının tanınmış uzmanlarından biri, Azərbaycanın Türk dünyası üzrə həqiqi əlaqələndiricisi, dəyərli tədqiqatçısı, gözəl insan Ənvər Börüsoy bizləri tərk edib haqqa qovuşmuşdur. Ənvər bəyi Azərbaycan ictimaiyyəti Uyğur, Kırım, Ahıska, Qaqavuz, Noğay, Kumuq, Qaraçay, Çuvaş türklərinin, bölünmüş Azərbaycan türklərinin, bütün türk qövümlərinin tarixi problemlərinin tərcümanı və təqdimatçısı kimi yaxşı tanıyır. Ənvər bəy türk xalqlarının tarixi əlaqələrini və birliyini, azadlıq hərəkatlarını Azərbaycan cəmiyyətinə təqdim edən möhtəşəm və həqiqi əlaqələndirici idi. Seçdiyi, sevdiyi yolda yorulmadan son nəfəsinə qədər çalışan Ənvər bəyi unutmamaq, onun həyatını, fəaliyyətini təbliğ etmək bütün milli dava qardaşlarının müqəddəs borcu və vəzifəsidir. Ruhu şad, məkanı cənnət olsun. Allah ailəsinə və Ənvər bəyi sevənlərə səbir versin. Klassik Xalq Cəbhəsi Partiyası, Azərbaycan Xalq Hərəkatı, Bakı Şəhəri, 29 yanvar 2021-ci il.